kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda akreditə olunmuş diplomatik korpus üzvləri və hərbi nümayəndələrin Ağdama səfəri başlayıb. 45 ölkə və 12 beynəlxalq təşkilatdan 100-ə yaxın diplomat və hərbiçidən ibarət heyət Ağdam-Xankəndi avtomobil yolu, həmçinin Bərdə Ağdam dəmir yolu olmaqla Qarabağ iqtisadi zonasının hazırki yol infrastruktur potensialı ilə əyani tanış olacaq. Eyni zamanda qonaqlara 30 ilə yaxın davam etmiş işğal dövründə Ağdamda törədilən dağıntılar haqqında məlumat veriləcək. Qonaqların hazırda şəhərdə davam edən geniş miqyaslı quruculuq işləri ilə də yaxından tanış olması nəzərdə tutulur. Prinsip etibarilə rəsmi Bakının bu addımı atacağı gözlənilirdi. Hesab edirəm ki, Azərbaycanı iki başlıca səbəb buna vadar etdi. Birincisi, Azərbaycanda çalışan xarici ölkə diplomatları ölkələri üçün müxtəlif hesabatlar hazırlayırlar. Son vaxtlar bölgədəki gərginlik səbəbindən işlərinin həcmi artıb. Bir çoxu hadisələri özləri üçün aydınlaşdırmağa çalışırdı. Ölkəmizə akreditə olunmuş diplomatik korpus üzvlərini düşündürən əsas sual Qarabağdakı ermənilərin sosial durumu həqiqətən ağırdır yoxsa məsələni şişirdirlər. Rəsmi Bakı həm bu suallara cavab vermək, həm də görülən işlərlə diplomatları yerindəcə tanış etmək üçün bu səfəri təşkil etdi. Hesab etmək olar ki, bu səfərdən sonra iştirakçılar mənsub olduqları ölkələrə həm Ağdam-Xankəndi avtomobil yolu, həm də Bərdə-Ağdam dəmir yolu olmaqla Qarabağ iqtisadi zonasının hazırki yol infrastrukturu potensialı ilə bağlı məlumat verəcəklər. Ümumiyyətlə, indiki həssas zamanda rəsmi Bakı bu kimi səfərin sayını artırmalıdır.